Magistral avtomobil yollarının Bakıya yaxın ərazisindən keçən hissələrində yaşayan vətəndaşların təhlükəsizliyi məqsədi ilə bir neçə yerdə yerüstü piyada keçidlərinin inşası aparılır. Keçidlər piyadaların intensiv hərəkət etdiyi ərazilərdə inşa edilir. Bu çərçivədə 8 yerdə Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhədi avtomobil yolunun 21-28 və 46-cı kilometrlik hissələrində, Bakı-Ələt-Qazax-Gürcüstan ilə Dövlət Sərhədi avtomobil yolunun 25-ci kilometrlik hissəsində və Bakı-Şamaxı-Yevlax avtomobil yolunun 18,5, 20, 21,5 və 25-ci kilometrlik hissələrində tikinti işləri aparılır. İnşası aparılan yerüstü piyada keçidləri yüngül konstruksiyalıdır. Tədbirlər planına uyğun olaraq növbəti illərdə zəruri olan digər ərazilərdə də piyada keçidlərinin inşası nəzərdə tutulur.